Mövsüm olaraq havaların isinməsi suya olan tələbatı artırıb. Su qıtlığı problemi isə ondan maksimal dərəcədə diqqətlə istifadəni tələb edir. Burada əsas məsələ su israfının qarşısının alınmasıdır. Su israfından danışarkən isə bir sıra məsələlərə diqqət yetirməliyik. Su stresini nəzərə alaraq ev şəraitində sudan asılılığımızı azaltmağa və qənaətə yönəlməliyik. Sudan asılılığın azaldılması üçün ilk növbədə gündəlik həyatımızın təşkilində dəyişiklik etməliyik. Dəyişikliklər daha az istifadəyə şərait yaratmaqla israfın da önünə keçəcək. Su məsələləri üzrə ekspert Rövşən Abbasov deyir ki, kranların, su borularının sazlığı mütəmadi yoxlanmalı, su sızmalarının qarşısı alınmalıdır. Bundan əlavə bağçaların, bağların suvarılması zamanı intervalların artırılması da vacibdir. Eləcə də damcı metodu ilə suvarılma ilə bitki qulluğunun təşkili itkilərin qarşısını almaqda önəmli rola malikdir. Çalışmaq lazımdır ki, ev şəraitində mümkün qədər az sudan istifadə edilsin. Məsələn, əgər kimsə paltar yuyursa, bu zaman hər gün yox, belə deyək də, paltar yuyan maşını dolana qədər gözləyib, sonra yuması daha məqsədə uyğun hesab olunur. Məktəblərdə məsələn həyət yanı sahələrinin suvarılmasında fikir vermək lazımdır. Elə bitkilər əkmək lazımdır ki, onların suya tələbatı çox az olsun. Eləcə də parkların suvarılmasında mümkün qədər imkan olan yerdə artıq istifadə olunmuş sulardan istifadə olunmalı. Məsələn, həyət yanı sahələrdə bunu asanlıqla tətbiq eləmək olar. Məsələn, əl yuyulur, üz yuyulur və yaxud hamamdan gələn sular içər. Onlar o qədər də çirkli deyirlər. Elə həmin suları birbaşa həyət yanı sahələrin suvarılmasına yönəltmək mümkündür. Bunlar görülə biləcək əsas tədbirlərdir. Ekspert bildirir ki, kranlarda suyun öz başına axıdılması qətiyyən yol verilməzdir. Bundan əlavə artıq hər kəsin suya iqtisadi resurs kimi baxmağının zamanı çatıb. Çünki əksər hallarda ödənilən su pulları çox aşağı məbləğdədir. Kənd yerlərdə ümumiyyətlə bu ödənilmir. Və bunun qarşısını almaq lazımdır. Yəni, biz suya artıq iqtisadi bir resurs kimi baxmalıyıq. Biz başa düşməliyik ki, su bizim bazardan aldığımız digər məhsullar kimi hansısa bir dəyərə malikdir. Sadəcə onun qiyməti ona görə ucuzdur ki, insan həyatı ondan çox asılıdır. Əslində baxanda iqtisadi dəyərini hesablasaq, suyun dəyəri digər məhsulların dəyəri ilə müqayisədə qat-qat yuxarıdır. Biz, deməli, suyun mümkün qədər qənaət olunmasına fikir verməliyik. Ölkəmizin su stres indeksi digər ölkələrdən də fərqlidir. Ölkəmizdə su stres indeksi Ermənistan və Gürcüstanla müqayisədə dəfələrlə artıqdır. Baxmayaraq ki, çayların sayı qeyd etdiyimiz ölkələrdən fərqli olaraq çoxdur və böyükdür, amma əhalinin sayının artıq olması, ərazinin böyük olması eləcə də iqtisadi faktorlar suya olan tələbatın artmasına şərait yaradıb. Bu isə Azərbaycanın həmçinin Qafqaz ölkələri arasında su stresi indeksinə görə birinci sırada gəlməsinə səbəb olub. Əgər su qıtlığı ilə bağlı vəziyyət qiymətləndirilərsə, Azərbaycan Qafqaz ölkələri arasında ən kritik həddədir. Onu da vurğulayaq ki, Azərbaycan aşağı axın ölkəsidir. Nəticədə həm Ermənistan, həm də Gürcüstandan axan çay suları bizim əraziyə daxil olur. Bəzi hallarda adı çəkilən ölkələrin ərazisindən keçən çaylardan daha artıq istifadə, həmçinin çay sularının bu ölkələr tərəfindən həddən artıq çirkləndirilməsi həmin çay sularından istifadəni yararsız edir. Məsələn, həm Ermənistan, həm də Azərbaycan ərazisindən axan Okçu çay və Bazar çayın Ermənistan tərəfindən həddən artıq çirklənməyə məruz qalması qeyd etdiklərimizə bariz nümunədir. Baxmayaraq ki, hər iki çayın suyu təbii halda keyfiyyətlidir, çirkləndirilərək ölkə ərazisinə daxil olması ondan hər hansı məqsəd üçün istifadəyə birbaşa maneə yaradıb. Sadaladığımız faktlar isə su çatışmazlığına, su risklərinə, həmçinin ərzaq istehsalının azalmasına gətirib çıxarır. Habelə yaranan quraqlıq kənd təsərrüfatında məhsuldarlığın aşağı düşməsi ilə müşahidə olunur. Nəticədə biz fermerdən ərzaq gözlədiyimiz halda fermerin özü ehtiyaclı tərəfə çevrilir. Ekspert vurğulayır ki, olduqca ciddi olan bu məsələdə kiçik fermerlərin su təminatı üçün kəskin su qrafikləri tərtib olunmalıdır. Eyni zamanda təsərrüfatda da su növbəli şəkildə verilməlidir. Onu da qeyd edim ki, artıq bəzi ərazilərdə, evlərdə də suyun verilməsi müəyyən qrafiklə həyata keçirilir. Bu isə bir daha içməli suyun çatışmazlığından irəli gələn problemlərin göstəricisidir. Yəni, biz bu problemin həlli üçün hökmən bir iştirakçı roluna malik olmalıyıq. Biz necə iştirak edə bilərik? Su gələn zaman
biz yenə də suya qənaət etməliyik. Suyu hansısa qablarda, su çənlərində yığıb saxlamalıyıq ki, onu su gəlməyən müddətdə qənaətlə istifadə edə bilək. Mən məsələn vətəndaşlarımızı belə bir iş görməyə çağırardım öz evlərində. Onlar kranlarından gələn suyun təzyiqini yoxlasınlar. Ümumiyyətlə normalda bir dəqiqə ərzində axan suyun miqdarı 7 litrdən çox olmamalıdır. Bunu ölçmək çox asandır. Adi bir vedrəni biz kranın altına yerləşdiririk və kranı açırıq və bir dəqiqə ərzində nə qədər su gəldiyini hesablayırıq. Mümkün qədər çalışmaq lazımdır ki, su kranlarında suyun təzyiqini aşağı salsınlar. Bundan ötürü ümumi evə gələn suyun kranı müəyyən bir səviyyədə bağlanmalıdır ki, su təzyiqi aşağı düşməlidir ki, su kranı açıq olan zaman daha az su itkiyə geçsin. Yetkin bir insanın bədəninin təxminən 60% sudan ibarətdir. Bu suyun əksəriyyəti hüceyrələrdə yerləşir və həyat fəaliyyətimizdə olduqca mühüm rol oynayır. Odur ki, həyatımızda, var olmamızda xüsusi əhəmiyyəti olan suyun qorunması, İsrafın qarşısının alınması da mühüm məsələyə çevrilməli və başlıca vəzifəmiz olmalıdır.